Əlverişsiz hava şəraiti gün ərzində davam edəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yağış rayonlarda intensiv yağacaq. Dağlıq və dağətəyi rayonlarda isə sulu qar və qar yağacağı gözlənilir. Artıq soyuq atmosfer cəbhəsi ölkə ərazisindən keçməkdədir. Buna görə də rayonlarda və Abşeron yarımadasında, Bakıda yağıntılar müşahidə olunur. Küləyin sürəti artıb, havanın temperaturu kəskin aşağı enib. Respublikanın rayonlarında yağıntıların ara bir intensivləşəcək. Və əsasən sulu qar, dağlıq və dağətəyi rayonlarda qar şəklində olacaq. Paytaxtda fasilələrlə yağıntı olacağı, sulu qar yağacağı. 17-si axşam 18-də sulu qar, qar yağması proqnozlaşdırılır. Küləyin zəifləməsi ayın 18-i axşama gözlənilir. Havanın temperaturu, ən aşağı temperatur Abşeron yarımadasında 0 dərəcəyə yaxın olacaq. Yarımadanın bəzi ərazilərində mənfi 1 dərəcəyə qədər aşağı inəcək. Fevralın 18-i gündüz saatlarında isə havanın temperaturu müsbət 2 dərəcə təşkil edəcək.